federal dövlət olan Azərbaycanda yaşayan bütün dini icmaların nümayəndələri Qarabağın işğaldan azad edilməsini arzu edir. Azərbaycanda yaşayan Aşkenazi Yahudiləri bugün Bakıda yerləşən sinagoga yığışaraq ölkəmizin ərazi bütövlüyünün təmin olması uğrunda davam edən gərgin savaşda şanlı ordumuzun mütləq qələbə qazanması üçün dua ediblər. Biz vətənimiz Azərbaycanı çox sevirik və onu qorumaq bizim üçün böyük şərəfdir. Biz burada müxtəlif millət və dinlərin mənsubları kimi öz mədəniyyətimizi və dinimizi rahat şəkildə yaşaya təmsil edə bilirik. Bugün keçirdiyimiz dua mərasimi ilə vətən üçün savaşan hər bir əskərimizə, bütövlükdə ordumuza dualar etdik, onlara Tanrıdan itkisiz mütləq qələbələr arzuladıq. İnanırıq ki, biz növbəti mərasimi məhz Şuşada keçirəcəyik. И я очень надеюсь, что мы соберемся в ближайшее время и будем проводить такая же молитва в городе Шуша. Bakıdakı Jen Miranosis Pravoslav Kafedral Kilisəsində də Azərbaycan və onun ayrılmaz parçası olan Dağlı Qarabağ torpaqlarında tezliklə möhkəm sülhün bərqərar olması üçün pravoslav ibadət keçirilib. Biz vətənimiz Azərbaycan üçün, xalqımız üçün, gecə gündüz sülhü və təhlükəsizliyimizi qoruyan igid ordumuz üçün dua etdik. Rəbbimiz əsgərlərimizin qəlbini cəsarət və qələbəyə inamla gücləndirsin. Torpağımıza ən qısa zamanda sülhün gəlməsi üçün dua edirik. Qeyd edək ki, ibadət mərasimləri koronavirus pandemiyası nəzərə alınaraq qaydalara uyğun təşkil olunub.